Mən Həsənova Xumar Qaffar qızı, Həsənov Kimət Fikrətoğlunun bibisiyəm. Mən Kiməti yaş yarımlığından, balaca vaxtından saxlamışam. Çox mehriban, güləryüz. Güləryüz uşaq idi. Onun çox həvəsi, oxumağa çox həvəsi var idi. Məktəbə 1993-cü ildə birinci sinifə gedibdi. 2018-ci ildə hərbiyə gedib. Çox həvəsli idi, çox. Elə bil uçurdu onun hərbidə. Həkimov Poladın, onun hələk olmasından həddindən artıq çox pis olmuşdu. Çox, çox. Elə bil, hər işdən gələndə ondan danışardı, ondan deyərdi. Ona belə deyirdi ki, adam belə şəhid olar. Çox, çox, həm də çox pis olmuşdu onun belə şey olmağına. Nə deyim qadanıza? Kimət mənim, nəsə, məni eləyib heç bir şey. Buradan qadınlarım, şəhid ailələrinə, şəhid analarına baş sağlığı verirəm. Onlara səbr diləyirəm. Allah səbr versin. Qazilərimizə də can sağlığı. Nə deyim? Allahdan şəfa diləyirəm onlara.